Kollejler birleştirildi. Müəllimlerin ve talebelerin işi necə olacak? Manatın devalvasiyasından sonra qızılın qiymətində müəyyən qədər bahalaşma hiss olunurdu. Bəs indi qızıl bazarında vəziyyət necədir? Onu da qeyd edim ki, hörmətli tamaşaçılar, son günlər dünya bazarında qızılın qiyməti tədricən bahalaşır və bunun Azərbaycanda qızıl alqı satqısına necə təsir etməsindən əməkdaşımız Rəşad Vəkiloğlu bəhs edəcək. Dünya bazarında qızılın qiyməti dollarla hesablandığı üçün bu valyutanın bahalaşması qızıl bazarına da təsirsiz ötüşməyib. Məzənnəyə görə son 2 ayda qızıl zinət əşyalarının qiyməti təxminən 20-30% artıb. 750 əyarlı qızılın qiyməti 2 ay bundan öncəyə kimi qramı 55-60 manata satılırsa, indi bu qiymət 70-80 manat arası dəyişir. Alıcılar deyirlər ki, əvvəllər toy üçün qızıl dəstlərini 800 min manata tapmaq olurdusa, indi bu qiymət 2000 manata kimi qalxıb. Şan üzüklərinin minimal qiyməti isə 300 manatdan 500 manata kimi dəyişir. Qiymətləri çox qaldıra bilmirik. Yəni ki, alıcıların alma gücü də çatmalıdır ki, yəni malı almağa eləməyəcək. Yəni, çox qaldıra bilmirik qiyməti, amma faktiki olaraq qiymət qalxır bu günkü gündə. Nadir Abdullayev də qızıl bazarına şan üzüyü almaq üçün gəlib. Deyir ki, 3 ay əvvəldə gəlmişdim bura. Onda bəyəndiyim üzüyün qiyməti məni qane etsə də almaqdan vaz keçdim. Gözlədim ki, qızılın qiyməti ucuzlaşa bilər. Nişan üzüyü almaq üçün gəlmişəm. Baxıram, çox gözəl modellər var. Qiymətlərdə düzdür biraz bahalaşma var, amma bahalaşmaya baxmayaraq mən özümə uyğun olanı alacağam. Həm büdcəmə uyğun, həm də zövqümə uyğun olanı. Brilliantın qiymətində isə artım olmadığı üçün alıcılar da ən çox elə bu zinət əşyasını almağa üstünlük verirlər. Dollara görə dəyişiklik çox olur. Nişan üçün götürürük, məcburuq götürməliyik. Satıcılar bildirirlər ki, zinət əşyalarının qiymətinin qalxması qızla olan tələbatı bir qədər də artırıb. İqtisadçı ekspert Rəşad Həsənovun sözlərinə görə qızla olan tələbatın artması onun dünya bazarında qiymətinin yüksəlməsinə də səbəb olub. Dünya bazarlarında qızıl qalxarkən Azərbaycan deyək ki, bazar ona daha çox reaksiya verir. Nəinki qızıl deyək ki, ucuzlaşarkən. Yəni burada bir deyək ki, bu şəkildə uzun müddətli dövr üçün bir trend formalaşmışdı. Ekspertin fikrincə qızılın qiymətindəki artım tempinin davam edəcəyi proqnozlaşdırılsa da hələlik kəsin yüksəliş gözlənilmir. Rəşad Vəkiloğlu, Səbu Zülfəliyev, Space.